Salam, bugün sizə vəsaitlərin barəsində video çəkmək istəyirəm. Keçən həftələrdə vəsaitlərimin şəklini paylaşmışdım, amma mənlərdən çoxu istədi ki, videoda olsun. Vəsaitləri rahat formada necə istifadə edə bilərik. İlk başda belə möhtəşəm bir vəsaitim var. Bunu heç paylaşmamışdım. Uşaqlarla heç oynamamışıq. İstə sizə göstərirəm. Baxın, bu saitlərdir. 9 dənə saitdən ibarətdir. Görürsünüz, övrəli cırcıqlıdır. Uşaqlarla formada saitləri işləyə bilərsiniz. Qalı incə saitlərlə bağlı oyun keçirə bilərsiniz. Çox maraqlıdır. Sonra belə bir maraqlı bir rəqəmlər oyunumuz var, maşın yoludur və bizim belə mini maşınımız var. Uşaqlar bunu belə bu formada sürərək gətirir və təzədən fırladıb apararaq uşaqlar bunu həm vizual olaraq, həm də materik olaraq öyrənə bilirlər. Çox əyləncəlidir. Mən bunu çox sevdim. Uşaqlarda da ən çox da oğlanlar maşın var deyə bunu belə çox sevəcəklər. Həm də yazı istiqamətini çox qəşəng formada öyrənir. Sonra belə bir heykel oyunumuz var, bunu paylaşmışdım, amma baxın, heykelama kartıdır. Bunu rahat formada uşaqlar yazıb silə bilirlər. Görürsünüz, çox maraqlıdır. Burada seçim dəqiq pendir. Uşaqlar pendiri heykelə bölür. Pendir bu formada necə heykel olduğunu yazırlar. İşte magnetlər də qoya bilərsiniz. Sonra isə belə silə bilirsiniz və uzun ömürlü vəsaitiniz olur. Burada isə belə baxın, qarışıq təriflərdən qarışıq kartlardır. Məsəl üçün, deyək ki, ağac. Uşaqlar burada ağacın hərflərini birləşdirilər. Ağacı birləşdirilər və burada aşağıda yazılar. Ağac, çox mükəmməl yazdım. Bu arada sonra bunu yenidən formada silib izlə bilirlər və bunu uşaqlara kartlar paylayaraq da oyun formasında işlədə bilərsiniz. Digər çox qəşəng vəsaitim isə başlanğıc hərfi formadır və burada çalışmışam ki, əlifbanın bütün hərflərini əhatə eləsin. Məsəl üçün, çanta hansı hərflə başlayır, C hərfi ilə uşaqlar burada yazılır. Burada isə C hərfini dairəyə alırlar. Sonra digər çox əyləncəli və çox maraqlı bir oyunumuz budur. Biraz ayaqları dağılıbdır. Burada sözlər və şəkillərdən ibarətdir. Bunları belə deyək, məsələn, mən sənə vaxtı göstərirəm. Yazılardır. Oxuyursunuz, bu söz analizidir, daha doğrusu şəkil analizidir. Oxuyursunuz, yerdə kartlar düzürsünüz şəkilləri, uşaqlar sizin oxuduğunuz fikirə əsasən orada şəkili tapmalıdırlar. Mən istəyirəm rəhbəri içkəyəm, bunun nə olduğunu bilməlidirlər. Mənim uzun xortumum var, bunun nə olduğunu bilməlidirlər. Sən mənim başına geyinirsən, məsəl üçün, baxın, belə şəkillərdir. Mənimlə futbol oynayırlar, məktəbdə sən məni oxuyursan, nəticə verəsən. Sonra sən mənə əşyaları ölçmək üçün istifadə edirsən, belə çox əyləncəli, çox maraqlı oyundur. Biz bunu uşaqların müvaciə hədəfə oynayırıq. Mənim burnum çox işləndir, nəticə görəsən bu. Sonra digər vəsaitim isə bu mükəmməl vəsaitimdir. Bunu bəlkə də məndən bir beşin müəllimə soruşubdur. Həqiqətən çox əyləncəlidir, 15 kartdan ibarətdir. Hecə oxuma vəsaitidir. Şəhərdir. Biz bunu öyrənə oynamışdıq və bunun səfəri videosu var. Gelip baxabilirsiniz, like etməyi unutmayın. Və burada Moşadələr vəsaitim, bu vəsait deyildi, amma biz bunu oynamışdıq. Məsələn, üçün moşadələr hansıdır? Həm də cırcıqlıdır, 2 və 4 bu formada işlədə bilirsiniz. Burada isə hələ ki prosesi davam edən mənim belə əlifbadır. Belə cırcıqlıdır. Ümid edirəm ki, mən bunu neyin tədrisinə qədər bitirəcəm və bunları sinif tamamlamaq istəyirəm ki, uşaqlar həm oynasınlar, həm də öyrənsinlər. Burada isə belə hərf kartlarım var. Hər hərfdən 2 ədəddir. Bunu həm sosyalda yapışdıra bilərsiniz, magnet yapışdıra bilərsiniz, hətta ki, masanın üstündən düzüb uşaqlar misal üçün almaq üçün düzəlt, uşaqlar yığır, aldığımı hərflərdən, yəni bu hərflərdən yeni söz düzəldirlər, həm də oxuyurlar. Çox maraqlı vəsaitlərdir. Əldə etmək üçün mənə yaza bilərsiniz. Təşəkkür edirəm izlədiyiniz üçün, videomu da like etməyi unutmayın. Sağ olun.